Salam aleyküm əziz dostlar, hər vaxtınız xeyir olsun. Mən Arışlı Daşqın, sizləri Astaranın ən ucqar və ən gözəl kəndlərindən biri Mikkəndən salamlayıram. Gətir bax, gətir bax. Mən sizlərə qeyri-adi bir bal göstərmək istəyirəm. Bu bizim ildə bir dəfə süzdüyümüz həmən o meşə balığımızdır dəyərli dostlar. Hal-hazırda bu formada gətir yaxından çək. Balon içi yaxından çək. Bax bu formada Qalib qardaşımız yardımlıdan sifariş verib. Balonun içində şan olmaq şərti ilə bax, bizdən 2 balon bal sifariş verib dəyərli dostlar. Siz də bu cür nə ballar əldə eləmək istəyirsinizsə 055 607 57 07 nömrəmizlə əlaqə saxlayaraq bu cür gözəl təbiətimizdən arxanı da bir dənə çək görsət ki, bal hardan gəlir, hardan, hansı zonadan gəlir, təbiəti necədir? Dəyərli dostlar, 100% 1001 dərdin dərmanı olan bizim bu ildə bir dəfə süzülən bu meşə balımızdan kim istəyirsə 055 607 57 07 gətir bunu yaxından çək, gətir. Balın bir dənə süzülüşünü çək. Vay maşallah olsun, maşallah olsun. Balımızın təbiliyinə də 100% qarantiyasını verirəm dəyərli dostlar. Azərbaycanın bütün bölgələrinə də çatdırılmamız pulsuzdur və sizlər üçün qəşəng bir kampaniyamız var həmişəki kimi. Dəyərli dostlar, bir balon bal alana bir yox, 2 kilo üstündə hədiyyəmiz var. Qalib qardaşımız 2 balon bal götürüb. Buyurun. Bu da onun hədiyyələridir dəyərli dostlar. Baxın bu formada. Siz də sifariş eləyin. Bu formada da biz sizə bu gözəl ballarınızı çatdıraq sizin ünvanınıza kimi. Çox sağ olun, təşəkkür edirəm.